بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي أما بعد محترم مسلمانlar İlk öncə sizi salamlayıram. Assalamu aleykum və rahmatullahi və bərəkatuhu. Və aleykum salam və rahmatullahi. Amma sonra bizim sünnənin hüccət olması barədə olan dərslərimiz davam edir. Biz iki dərsdə hüccət, yəni sünnənin hüccət olması barədə Qurandan dəlilləri gətirdik. İki dərsdə. Və dedik ki, sünnə hüccətdir, yəni ittiba etməsi vacibdir. Tabi olunması vacib olan bir mənbədir. Bunun dəlilləri 4 mənbə ilə sabitdir. Birincisi Quran, ikincisi sünnə, üçüncüsü icma və dördüncüsü sağlam ağıl ilə bunun dəlilləri sabitdir ki, müsəlmanlar Allah Rəsulunun sünnəsinə tabi olmalıdırlar. Və Qurandan dəlillər gətirdi ki, keçən iki dərsdə bunlar sabitdir, bəyan etdi, əlhəmdülillah bəzi təfsirlərlə və həmsinin mühim olan ayələrdən ki, Allah Rəsulunun sünnəsinə tabi olmağı bəyan edir. Bu barədə İmam İbn Əbdülbər Maliki məzhəbinin alimlərindən, Əndəlusun alimlərindən İbn Əbdülbər Ən-Nəhl surəsi 44-cü ayə ki, Allah subhanə teala nə deyir? Deyir ki, vənzəlnə iləykə zikrə litubeyyinə linnəsi mənuzilə iləyhim. Sənə nazil etdiyimiz, ey Peyğəmbərim, sənə nazil etdiyimiz bu kitab ondan ötürü nazil edilir ki, yəni onu insanlara bəyan edəsən ki, onlara nə nazil olun. Yəni Allah Rəsulunun üzərinə vacib idi ki, ona bəyan olunan vəhiyi bəyan etsin. Allah Rəsulu sallallahu əleyhi və səlləm üzərinə vacib idi. Və İbn Əbdülbər bu ayəni şərh edərkən Cəmiyü Bəyan Əl-İlm və Fədluh kitabında bu ayəni bəyan edərkən deyir ki, Vəl-bəyanu minhu sallallahu və səlləm alə darbeyni deyir, Peyğəmbər sallallahu səlləmdən edilən bəyan iki növdür, iki qismdir. Əl-əvvəlu birincisi Bəyanu mücməl fi kitabi kebəyanuhu lissalavati xəmsə. Birincisi mücməl bəyandır. Mücməl yəni müxtəsər. Mücməl yəni qıssa. Ki orada bəyan olunub Qur'an-ı Kerimdə yəni 5 vaxt namaz. 5 vaxt namazın qılınması və ya onun vaxtları fi məvaqitihə və sucudihə və rükuihə onların, yəni namazların vaxtları, səcdələri və rükuları ki, bu barədə ayələr var, yəni səcdə edin, ruku edin və s. Lakin namazın təfsilatı Quran-ı Kerimdə bəyan olunmayıb, ona gətirir yəni. Və s. əhkəmühə və namazın başqa əhkəmları və sonra nə deyir? Və əssəni ikincisi nə deyir? Bəyanu əxər və huvə ziyadə alə hukmul kitab ikincisi ziyadə olan bəyan hansı ki Quranda yoxdur, təfsilatı vardır sünnədə. Və keçən dəstə biz nə dedik? Biz dedik ki, Allah Rəsulunun sünnəsi
Quran ilə tutuşdurularkən, belə deyək, hökm olaraq, üç qismə bölünür sünnədə bəyan olunanlar. Birincisi, Quranda bəyan olunanı sünnədə bəyan edir. Məsələn, Quran-ı Kərim içkinin və ya zinanın haram olmasını bəyan edirsə, onu sünnədə bəyan edir. Onu sünnədə bəyan edir. İkinci qisim, Quran-ı Kərimdə işarə edilən və ya müxtəsər bəyan olunan bir məsələyə ziyadə gətirilir. Sünnədə yəni. Elə? Necə məsələn? Allah subhanət hala deyir, zəkat verin. Lakin zəkatı nədən verin? Nə qədər verin? Nə zaman verin? Bəyan olunur mu? Bəyan olunmur. Harada bəyan olunur? Sünnədə bəyan olunur. Allah Rəsulu bəyan edin. Nə zaman verin? Nədən verin? Və nə qədər verin? Bu, yəni, ziyadə edilir. Və üçüncüsü, üçüncü qism hansı ki, Quran-ı Kərimdə o barədə heç nə yoxdur, onu sünnə bəyan edin. Necə misal üçün, həmçinin misal gətirmək olar elə, müstəqil olaraq zəkatın verilmə miqdarını və ya nədən verilməsini. Çünki Quran-ı Kərimdə nə deyilir? Zəkat verin. Yəni, və ya namazı qılın və zəkatı verin və s. Və ya möminlər vəsf edilərkən qeyd olunur, deyir, o kəslər ki, namaz qılarlar, zəkat verərlər və s. Elə möminlərin və ya müsəlmanların sifətlərindən olaraq bəyan olunur. Lakin, keyfiyyəti, miqdarı, necəliyi, nə vaxt olması bəyan olunmur. Və bunu bəyan edən sünnədir. Və İbn Abdülbər də buna işarə edir. Deyir ki, sonra nə deyir? Deyir ki, təhrimun nikah, nikahil mərat ələ əmmətihə və xalətihə. Deyir, misal üçün bir qadının, qadın ilə evlənən kişiyə o qadının xalası və bibisi ilə evlənməyin haram olması kimi. Ki bu, sünnədə bəyan olunmuşdur. Elə, sünnədə bəyan olunmuşdur. Lakin, Quranda da vardır, təbii ki. Lakin, sünnə onu neynəmişdir? Ziyadə etmişdir və bəyan etmişdir. İbn Abdülbər bunu deyir, dediyim kimi, Cəmi-i Bəyanul İlm və Fəlluhu kitabında 2-ci cil 1189-cu səhifədə. Və həmçinin dedi ki, yəni sünnənin hüccət olması olmasının dəlilləri olaraq həmçinin sünnədə sabitdir dəlillər. Sünnədə sabitdir dəlillər və bu barədə olduqca çox. Yəni dəlillər, hədislər vardır. Olduqca çox. Mən yalnız 3 dənəsini qeyd edəcəyəm. Mən yalnız 3 dənəsi ki, müxtəsər olsun və vaxtımız boş keçməsin, yəni uzun olmasın dərsiniz, belə deyək. Birinci hədis, hansı ki, İmam Əl-Buxaridən rəvayət olunub, İmam-ül-Mühəddisin hədis alimlərinin imamı ləqəbi ilə ləqəbləndirilən İmam Əl-Buxari Səhih kitabında Əbu Hüreyrədən rəvayət etdiyi hədisdə deyilir ki, Ənə Əbi Hüreyrətə radiyallahu anhu ən Rasulullah sallallahu səlləm qal Kulli ümməti yədxulunəl cənnə illə mən əbə. Allah Rəsulu dedi ki, ümmətimdən hər kəs cənnətə daxil olacaq yalnız təkəbbürlənəndən başqa. Təkəbbürlənəndən başqa. Dedilər ki, qalu, ya Rasulallah, və mən yəbə. Dedilər ki, ey Allahın Rəsulu, təkəbbürlənən kimdir? Kimdir təkəbbürlənən? Dedi ki, qalə, mən ətəni dəxələl cənnə və mən əsəni fəqəd əbə. Kim mənə tabi olsa, cənnətə daxil olar.
Kim mənə asi olarsa, artıq o təkəbbür olandır. Baxın. Artıq o təkəbbür olandır, təkəbbürlü olandır. Yəni, Allah Rəsulunun sünnəsinə tabi olmamaq təkəbbürlənmək kimi lanse edilir, təqdim edilir. Bu mühimdir. Yəni, bu hədis şahidlik edir ki, və ya dəlildir ki, möminlərin, müsəlmanların üzərinə vacibdir ki, Allah Rəsulunun sünnəsinə tabi olsunlar. Allah Rəsulunun sallallahu aleyhi ve sellem sünnəsinə tabi olsunlar. Bu hədisi İmam Əl-Buxari səhih kitabında Kitabul İtisəmi bil Kitab və Sünnə, Kitab və Sünnəyə tabi olmağın bölümü kitabında bəyan edir 7276 sayılı rəvayətdə, həmçinin bu hədisi İmam Müslim və başqaları da rəvayət etmişlər. İkinci hədis hansı ki, İmam Əbu Davud rəvayət edir Sünən kitabında. Hədisdə deyilir, hədis uzundur, hədisdə deyilir ki, deməli, Miqdam ibn-i Mədi Kərib rəvayət edir, yəni Miqdam ibn-i Mədi Kərib sahabədir, yəni rəvayət edib, deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem ənəhu qal ələ inni utitul kitabı və mislu əl-hədis, hədis uzundur, deməli Əl-Miqdam ibn-i Mədi Kərib sahabə rəvayət edib, deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, bəs məgər mənə Qur'an və onun mislində olan verilmədi mi? Qur'an və onun mislində olan, baxın, Qur'an və onun mislində olan. Mislində olan nədir? Sünnədir. Mislində olan sünnədir. Bu hədisi İmam Əbu Davud Sünən kitabında 4604 sayılı rəvayətdə rəvayət edir və bu hədislər ona dəlalət edir ki, Allah Rəsuluna tabi olmaq vacibdir və Allah Rəsuluna tabi olmaq iki cürdür. İki qismdir. Allah Rəsulu həyatda olarkən və Allah Rəsulu həyatdan köçəndən sonra, yəni vəfat edəndən sonra. Necə ki, qabaqda götürəcəyimiz, deməli, bölümdə hansı ki, bəyan olunur, orada qeyd olunur, deməli, İbn-i Qeyyim Əl-Cəvziyyə Rahiməullah, Əhl-i Sünnə və Cəmanın imamlarından biri qeyd edərək deyir ki, yəni Allah Rəsuluna tabi olmağın necəliyini ispat edir, yəni bəyan edir və yaxud. Nə deyir? Deyir ki, Əninnəsə əcməu ənir Radda ilə Allahi Subhanahu huva raddu ilə kitabillah. Yəni, Ən-Nisa surəsi 59-cu ayə ki, ayədə nə deyilir? Fəin tənəzətun fi şeyin fərudduhu ilə Allah və Rasul. Hər hansı bir şeydə ixtilaf etsəniz, onu Allaha və Rəsuluna qaytarın. Onu Allaha və Rəsuluna qaytarın və İbn-i Qeyyim Əl-Cəvziyyə Rahimə Allah deyir ki, yəni icma etmişlər ki, müsəlmanlar ki, Allaha qaytarından murad Qur'ana qaytarın. Bu mühimdir. Allaha qaytarın. Necə qaytaraq? Baxın, istiqamət verir. Allaha qaytarın, yəni Qur'ana qaytarın. Və sonra nə deyir? Və sonra deyir ki, Və raddu ilə Rasul sallallahu aleyhi və səlləm huva raddu iləyhi nəfsihi fi həyatihi. Amma Rəsuluna qaytarmaq, bu Allah Rəsulu sallallahu aleyhi və səlləm həyatda olduğu zaman onun nəfsinə, yəni onun özünə, şəxsiyyətinə yəni qaytarmaq. Həyatda olduğu zaman. Yəni, gedib ona sormaq, məsələn, nə deyir ayədə? Hər hansı bir məsələdə ixtilaf etsəniz, onu Allaha və Rəsuluna qaytarın. Yəni, bir məsələdə ixtilaf elədi müsəlmanlar, sahabələr, sahabələrin dönəmində və
və ya Allah Rəsulü həyatda olduğu zaman gedib Allah Rəsuluna nə inirdilər? Sorurdular. Filan məsələni, məsələn necə eləyək və s. və s. və s. Və sonra nə deyir? Deyir, və ilə sünnətihi bədə vəfəti. Allahu Akbar. Və sünnətinə qaytarmaq, ayə nə deyir? Qaytarır. Və vəfatından sonra Allah Rəsulunun sallallahu aleyhi ve sellem sünnəsinə qaytarmaq. Qurana və sünnəyə qaytarmaq. Allaha və Rəsuluna qaytarmaq, Qurana və sünnəyə qaytarmaq. İbn-i Qeyyim Əl-Cəvziyyə Rahiməullah bunu deyir İləmül Müvaqqiyin adlı kitabında 1-ci cil 39-cu səhifədə. Və bu mühimdir. Və bu həmçinin ona dəlalət edir ki, qabaqda götürəcəyimiz deməli dedi ki, üçüncü mənbə nədir? Hansı ki, sünnətə vacib yəni tabi olmağın vacibliyini ifadə edir. Bu da icmadır. Yəni, müsəlmanlar icma etmişlər ki, Qurana və sünnətə tabi olunması vacibdir. Və icma varsa, icma da hüccətdir, bilirik. Elə keçən dərslərdə nə dedi? Birinci dərsdə dedi ki, Əl-ədillətü şəriyyə, şəri dəlillər hansı ki, üzərində ixtilaf edilməyir. Bütün əsrdə olan alimlər ittifak etmişlər ki, əhlüsün əvəlcəmanın əsas ana məsdərləri ki, oradan istixrac edilməlidir, dəlillər bu dörd dənədir. Qur'an, sünnə, icma və qiyas. Qur'an, sünnə, icma və qiyas. Və icma da hüccətdir. Allah Rəsulü sallallahu aleyhi ve sellem nə dedi? Dedi, ümmətin heç zaman zəlalət üzərində toparlana bilməz. İcma illə ki, hidayət üzərində olmalıdır və olacaqdır və olmuşdur. Əlhəmdülillah. Yəni, zəlalətin üzərində heç zaman icma eləyə bilməz, toplana bilməz bu ümmət. Dəlili də bu hədisdir. Əlhəmdülillah. Ona görə də icma nədir? Hüccətdir. Hüccətdir, yəni tabe olunması vacibdir. Ümmətin böyük şəxsiyyətləri, sahabələr, tabiinlər və tabi-i tabiinlər və sonradan gələn nəsillər hamısı, hətta müasir dönəmdə olan alimlərin qövürlərinə görə ki, bunlar da sabitdir ki, yəni sünnəyə tabe olmaq vacibdir. Bunu inkar edənlər yalnız bidət əhlidir. Bidət əhlidir ki, biz də onlardan bəriyik, biz də onlardan uzaqıq, biz də onlara rədd veririk və s. Və üçüncü hədis hansı ki, dedi ki, Allah Rəsulunun sünnəsindən, yəni tabi olmağın vacibliyini bildirir. Bu da İmam İbn-i Məcənin Sünən kitabında rəvayət olunan hədisdir ki, hədisdə deyir ki, deyilir ki, daha doğrusu hansı ki, həmçinin deməli Əl-Miqdam ibn-i Mədil-Kəribdən rəvayət olunub. Ki, hədisdə deyilir ki, Əl-Miqdam ibn-i Mədil-Kərib Əl-Kindi Ən-Rasulullah sallallahu aleyhi ve sellem qal yuşikun rəculu muttəfiyən ələ əriqətihi yuhəddisu bi hədisi min hədisi fəyəqulu beynənə və beynəkum kitabullah əzzə və cəl fəmə vəcədnə fihi min həlali istəhləlnəhu və mə vəcədnə fihi min hərami hərramnəhu ələ və innəmə hərrama Rasulullah sallallahu aleyhi ve sellem mislü mə hərrama Allah. Deməli, Miqdam İbn-i Mədikəribdən radiyallahu anhudan rəvayət olunub ki, bəs Allah Rəsulu dedi ki, bəs bir kişiyə nə olub ki, öz yerində, öz oturacağında oturub mənim dediyim hədislərdən bir hədis rəvayət edir.
hansı ki deyilir ki, bizim aramızda, bizimlə sizin aramızda Allah, əziz və cəlil olan Allahın kitabı vardır. Və nə ki, orada biz halal olanlardan tapırıq, yəni bəyan olunub ki, filan şeylər halaldır, biz onu halal edirik, halallaşdırırıq yəni. Və nə ki, biz orada, yəni Quranda tapırıq ki, orada haram edilmişdir, biz onu haramlaşdırırıq, yəni haram olduğunu qeyd edirik. Və həmsinin o şeylər ki, hansı ki, Allah Rəsulu haram etmişdir və Allah Rəsulunun haram etdiyi də Allah Subhanahu Taala'nın haram etdiyidir. Yəni, o hökmlər hansı ki, Quranda yoxdur, lakin Allah Rəsulu onu haram edir, bu haramlar da Allah Subhanahu Taala'dandır. Aydındır? Kimdəndir? Allah Subhanahu Taala'dandır. Bu da hədis dəlildir ki, Allah Rəsulu nə deyibsə, o Allahdandır. Çünki biz keçən dərsimizdə nə dedik? Dedik ki, vəhiy iki qisimdir. Vəhiy iki qisimdir. Birincisi, kəliməsi də Allahdan, mənası da Allahdan ki, bu nədir? Quran-ı Kərimdir. Kəlmələri də Allahdandır, mənası da Allahdandır. İkinci qisim, sünnədir, kəlmələri Allah Rəsulundandır. Allah Rəsulu uyğun gördüyü, bildiyi, istədiyi üslubda hökmləri nə etmişdir? Bəyan etmişdir. Lakin mənası Allahdandır. Mənası Allahdandır. Şəriətə aid olan, dinə aid olan məsələləri Allah Rəsulu öz kafasından, öz ağlından deyə bilməzdi. Çünki zaten bu vaqi olaraq da mümkün deyildi. Məsələn. Niyə görə? Çünki Allah Rəsulu bəyan edir açıq aydın sərahətən ki, biz bir ümmi peyğəmbər göndərdik. Ümmi nə demək? Yəni, yazı pozu bilməyən. Yazı pozu bilməyən. Lakin Allah Rəsulunun o cür göndərilməsinin hikməti var idi. O da Allah Rəsulunun sifətlərindəndir ki, ondan qəbul etsinlər. Çünki Ərəb cəmiyyəti o dönəmdə obri cəmiyyətlərdən fərqlənirdi. Bəzi mənfi özəllikləri olmasına rəğmən müsbət olan xüsusiyyətlər də var idi Ərəb cəmiyyətində. Və bu səbəbdən də Allah Subhanahu Taala məhz ümmi bir rəsul göndərdi ki, onlara dəlil olsun, onlar qəbul etsinlər. Və hər peyğəmbərə möcüzə verilmişdir. Bunu bilirik. Və Allah Rəsulunun ümmi olması da onun möcüzələrindən biridir. Möcüzələrindən biridir. Və bu hədislər, ümumiyyətlə bu babda hədislər çoxdur. Saysız əzabsız. Hədislər çoxdur. Həmsinin bəzi alimlər sünnətə, tarix ərzində sünnətə tabi olmağın vacibliyini bəyan edən kitablar yazmışlar, toparlamışlar. Ki onlardan ən məşhuru Hicrətin 911-ci ilində vəfat edən İmam Cəlaluddin Əs-Suyutidir. Hansı ki, yazdığı kitabda Miftahul Cənnə fi ihticəci bis sünnə. Miftahul Cənnə fi ihticəci bis sünnə. Sünnəti ilə əməl etmək cənnətin açarıdır. Sünnət ilə ihticac etmək cənnətin nə idi? Açarıdır, baxın. Və hikməti var bu cür, bu ləfzdə deyilməsində. Yəni, cənnətin açarı sünnət ilə əməl etməyin əməl etməkdədir. Həmçinin bəzi alimlər, baxın,
Deməli, əqidə babında, əqidə elmində, əqidə mövzusunda müəyyən kitablar yazmışlar, hansı ki o kitablar, hansı ki o kitablar, deməli, nədir? Sünnə ilə adlanır. O kitablar sünnə ilə adlanır. Bax, bu mühimdir, əlhəmdülillah. Məsələn, bu kitablardan hansıdır? Misal üçün, İmam Əhmədin məşhur kitablarından bir hansıdır? Usulü sünnə əqidə babındadır, əqidə mövzusundadır və o babda, deməli, yazılan kitablardandır. Həmçinin başqa, məsələn, İmam Əli Hümeydi var, onun kitabı var, deməli, Əs-Sünnə, o da adlanır, Əs-Sünnə. Bax, bu cür alimlər, həmçinin var, məsələn, İbn Əbi Asim Əs-Sünnə, həmçinin var Əl-Murvəzinin Əs-Sünnə kitabı, həmçinin İmam Əhmədin oğlu Abdullah İbni Əhməd, onun sünnə kitabı, həmçinin İmam Əl-Bərbəharinin var Şərhüs-Sünnə kitabı, həmçinin deməli, İbni Əbi Zəmaninin, Əndəlus alimlərindən İbn Əbi Zəmaninin var Üsulü-Sünnə kitabı və s. Bu babda da, yəni sünnə kəlməsi, nədən sünnə kəlməsi istifadə olunur? Sünnəyə tabi olmağın vacibliyini bəyan etmək üçün. Və burada sünnə kəlməsi şəriət və ya din və ya əqidə mənalarında istifadə olunur. Yəni, üsulü sünnə, yəni üsulü şəriyə, yəni üsulü din və ya üsulü İslam və s. Aydındır. Lakin nədən üsulü sünnə adlandırdı? Ki, sünnəyə tabi olmağın mühümliyi və ya vacibliyini bəyan olunsun. Bax, bu mühimdir. Həmsinin dedi ki, icmadan dəlili ki, Əhl-i sünnə və cəmanın alimləri demişlər ki, deməli, sünnəyə tabi olmaq, olmağın vacib olmasında müsəlmanlar icma etmişlər. Bunlardan birincisi İmam Əş-Şafiidir. İmam Əş-Şafii Əhl-i sünnə və cəmanın imamıdır, bax o. Hicrətin 150-ci ilində vəfat etmiş və 204-cü ilində, daha doğrusu 150-ci ildə anadan olmuş, 204-cü ilində vəfat etmişdir. İmam Şafii, Muhammed ibn İdris, ümmətin imamı. Nə deyir? Deyir ki, Əcmə əl-Muslimun. Baxın, Əhl-i sünnə yox. Əl-Muslimun. Müsəlmanlar icma etmişlər. Yəni, alimlər deyəndə ki, müsəlmanlar icma etmişlər, bu o deməkdir ki, hamı bu məsələdə eyni fikirdədir, yəni həmrəydir. Kimsə müxalif olmuyor, baxın. Çünki əgər desə ki, məsələn, əcməul uləmə, ya əcməu əhl-i sünnə və s. Bu nə demək? Əhl-i sünnə, yəni, deməli, bu qanun. Əhl-i sünnə icma edib, yəni. Lakin deyəndə ki, yəni, müsəlmanlar icma edib, burada qəsd olan nədir? Bütün ümmət, yəni, bütün ümmət icma edib. Bax, bu mühimdir. Bu mühimdir. Ona görə də, bax, icma, müxtəsər deyirəm ki, icmanın olduğunu kim deyib alimlərdən? Bunların deyənlər İmam Şafii ki, haradasa 5-6 yerdə kitablarının çeşidli yerində, həmçinin İmam Şafiidən rəvayət olunub. Məsələn, İbnül Qeyyim rəvayət edib və s. Alimlər rəvayət ediblər, hansı ki, deməli, demişlər ki, və ya İmam Şafii demişdir ki, müsəlmanlar icma etmişlər ki, Allah Rəsulunun sünnəsinə tabi olunması
vacibdir. Allah Rəsulunun sünnəsinə tabi olmaq vacibdir. Bundan sonra kimlərdir? Bundan sonra İbn-i Teymiyyə, Şeyxülislam, İbn-i Qeyyim, həmçinin İmam Şavkani, həmçinin başqa alimlər, hansı ki, demişlər ki, deməli, Allah Rəsulunun sünnəsinə tabi olmaq vacibdir. Allah Rəsulunun sünnəsinə tabi olmaq vacibdir. Həmçinin sağlam ağıl buna dəlalət edir ki, dedik ki, dördüncü mənbə nədir? Sağlam ağıl. Bu da nəyi ifadə edir? Çünki biz desək ki, şəriət kamildir. Zaten Quran bunu deyir. Əliyəvmə kəmətü ləkum dinəkum. Bugün dininizi kamil etdim. Allah Rəsulu öz missiyasını yerinə yetirdi. Və vida xütbəsində və irad etdiyi vida həccində bunu nə etdi? Bəyan etdi. Və şəhadət barmağını qaldıraraq nə etdi? Müsəlmanlara, yəni bəyan etdi ki, artıq mən öz vəzifəmi yerinə yetirdim. Və əgər şəriət kamildirsə, biz desək ki, bir dənə Quran bizə kifayət edir və sünnəyə ehtiyac yoxdur, o zaman şəriəti dar bir çərçivəyə salmış oluruq. Niyə görə? Çünki bir çox məsələlər Quran-ı Kərimdə bəyan olunmayıb. Zaten Quran-ı Kərimdən nazil edilməsindən məqsəd o deyil ki, bütün şəriət Quran-ı Kərimdə bəyan edilsin. Çünki zaten ondan əvvəl nazil edilmiş olan kitablar ki, Zəbur, Tövrat və İncil, bunlar bizə məlumdur. Onlarda da, yəni onların nazil edilməsində də illə ki, Allahın peyğəmbərlərinə nazil etdiyi o kitabların, yəni illə şəriətləri illə o kitablarda olanlardan ibarət deyildi. O kitablar və daha ziyadəsi var idi. O kitablar və daha ziyadəsi var idi. Nədən ötürü? Niyə görə? Çünki peyğəmbərlərin missiyası illə onlara nazil olunan kitabın bəyan olunması ilə deyildi. Həm də göstərmək idi. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Məsələn, namaz barədə nə deyir? Deyir ki, sallu kəmə rəəytumuni usalli. Mən nə cür? Yaramıq Allah. Məni nə cür namaz qılan gördüsə, o cür namaz qılır. Yəni, Allah Rəsulu namazı nə cür qılmağı ümmətə göstərir. Və ya Allah subhanət halının üzərinə vacibdir ki, əgər ümmətə namaz qılın deyirsə, o namazın keyfiyyətinin necəliyini bəyan etsin. Yəni, illə ki, namaz qılından kifayətlənməz. Allah subhanət halının üzərinə vacibdir, bax o. Bəyan etsin. Namazı qılın, nə cürdür qılar? Peyğəmbər sallallahu əleyhi və səlləm necə dedi? Məni nə cür namaz qılan gördünüzsə, o cür namaz qılın. Və ya həc barədə, baxın, həc, Allah nə cür həc edir? Həc etmək. Həcin bir çox əhkamları Quranda yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm nə dedi? Xuzu ənni mənasikakum. Həccinizi məndən götürün. Həccinizi məndən götürün. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm necə həcc elədi? Bunlar hədislərlə, rəvayətlərlə bizə rəvayət olunub ümmətin böyük alimlərinin kitablarında sabitdir. Ayrıca Kitabul Həcc və ya Kitabus Salə, namaz kitabı, oruc kitabı və ya həcc kitabı kimi bölümlərlə sabitdir ki, o bölümlərdə o ibadətlərə aid olan hədislər və ya məsələlər toplanmışdır, cəm edilmişdir. Bax, bu qədər burada qalırıq və bu mövzunu tamamlayırıq. Yəni, bu da ona dəlalət edir ki, sağlam ağıl
Dedi ki, sağlam ağıl da dəlildir. Sağlam ağıl, qadısı səhi şəriət sağlam ağla nədir? Muvafiqdir. Necə ki, alimlər deyir. Elə? Yəni, səhi din sağlam ağla nədir? Muvafiqdir. Yəni, sağlam ağıl tələb edir ki, sünnətə tabi olunsun. Nə cür? Çünki oxulacaq Quranı, görəcək ki, Quran mücməldir. Quran yetmir, kifayət eləmir. Ziyadəsinə ehtiyac var. Ölünün kəfənlənməsi Quran-ı Kərimdə bəyan olunmayıb. Qüsül edilməsi bəyan olunmayıb. Və s. əhkamları bəyan olunmayıb. Və s. çoxdur, yəni, bəyan olunmayanlar. Onları bilmək üçün hardan biləcəyi, sünnəyə müraciət edəcəyi. Müxtəsər bu qədər və sonda bu mövzunu tamamladıq və gələn dərsdən inşallah təzə mövzulara keçəcəyi, təzə dərslərə keçəcəyi Allahın izni ilə burada qalırıq və sonda uca Rəbbimiz Allah həmdi sana edirəm, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.